Salam değerli dostlar, her vaxtınız xeyir olsun, her birinizi hoş gördük. Bugün sizə 25 iyun 2021-ci ilin astroloji prognozlarını söyleyeceğim. Ama əvvəlcə günün ümumi xarakteristikası, təsir mexanizmi haqqında danışmaq istəyirəm. Bugün dərk etmə günüdür, şuurun inkişaf etdirilməsi günüdür, iç dünyamızın dərk olunması günüdür, daxilimizdə olan çoxsaylı suallara cavab tapmaq günüdür. Təəssüf ki, bəzən içimizdə cavabsız suallar olur, bu necə olacaq? Bunun axırı necə olacaq, indi mən neyim, bu vəziyyətdən, bu problemdən qurtuluş yolu nədədir, mən bundan necə çıxım, bu çox dəhşətli suallardır və bu sualları yaradan naxələflər də var. Bəzən amma açığın deyim ki, özümüz o sualları yaradırıq, o sualların ortaya çıxmasına səbəbkar özümüz oluruq. Ümumiyyətlə, mən həmişə dediyim sözü yenə də təkrar edirəm ki, əgər bir problemlə rastlaşırıqsa, nə deməyimizdən, nə cür yanaşmamızdan asılı olmayaraq səbəbkar özümüzük. İnsanın içindəki o düşüncələr, içindəki o potensial, içindəki enerji nəyə uyğundursa, həmin hadisələr də gəlib bizi tapır. Kənardan heç vaxt heç kimə, heç kim heç bir şey etmir. Yəni bu bir mənalıdır, bu aksiomadır. Yenə də bax, mən burada sizə danışıram, qəfildən bu stul qırılırsa, mən yıxılıramsa, burada da mənim günahım var. Onu usta yaxşı təmir etməyib, yaxud da köhnəlibsə, niyə? Niyə məhz indi yıxılıram? Niyə o usta, məhz pis usta çıxıb bəxtimə? Onu hamısı bir-birinə zəncirvari reaksiyayla bağlıdır. Məhz gəlib məni niyə tapır? Bax, bu şeylər hamısı bugün o suallara cavab tapmaq gündür. Demirəm fəlsəfi mənada, akademik bir formada bütün suallara cavab tapaq. Amma hər halda bugün o düşüncəyə vaqif olaq, mən niyə yaşayıram, mənim elədiyim işlər doğrudurmu, ətrafımda olan dostlarım sədaqətlidirmi, yaxud da kimsə məndən üz döndəribsə, incik düşübsə, ayrılıbsa, uzaqlaşıbsa, niyə uzaqlaşıb, mən onu geri qaytara bilərəmmi, onunla bir yenə də mülayim bir təmas qura bilərəmmi, bax bu sualları verin, zaman-zaman gürcün proqnozun bir tərəfə qoyunur, bir proqramdır, amma hər halda fəlsəfi cəhətdən şuurumuzu daha bitkin şəkildə inkişaf elətdirmək üçün, daxili dünyamızı anlamaq üçün bax, bu şeyləri düşünmək həmişə lazımdır. Olur da, mən bir dəfə bir məqaləmdə yazmışdım, bizim kanalımızda da onu süjet kimi etmişdim ki, hər kəs səhər-səhər evdən çıxanda suallarla çıxır. Bugün gedib, məsələn, pul almalıyam, bugün gedib filan işi görməliyəm, bugün gedib filan kəsi görməliyəm, görəcəmmi, görəcəmsə necə görəcəm, hansı formada danışacağım və axşam o sualların müəyyən hissəsinin cavabını tapıb qayıdırıq. Bəzən də inkar cavabı olur, alınmadı. Alınmadı sözü çox pisdir, xüsusən də kişilər, çünki gedir, həvəslə gedir, evdə məsuliyyət onun üzərindədir, evə bir ümid işığı gətirməlidir, gedir, çabalayır, ora qaçır, bura qaçır, bir şey tapmır və çox naguman, naümid evə qayıdır, amma naümid olmamalıdır, çünki həyatın hər günü uğurlu deyil. Bir gün uğursuzluq varsa, bir sıxıntı varsa, bir sınaq varsa, demək ki, biz imtihana çəkilirik, bizim içimizin müqavimət gücünü Allah Teala ortaya koymağımızı istəyir. Amma belə pessimist şəkildə, bədbin şəkildə yanaşırıqsa, üzümüzü çeviririksə, oturub başımızı aşağı salırsa, kiçiliriksə, sıxıntıya məruz qalırsa, demək ki, biz güclü insan deyirik. Həyat mübarizədir deyirlər. Elə bu romantik bir söz deyil. Doğrudan insan mübarizə aparmalıdır. Əlində olanı qorumalıdır. Öz arzularını qorumalıdır, onun dalınca getməlidir. Bax, bugünün ümumi xarakteri biraz bəlkə də fəlsəfəyə çox vardım. Amma bugünün əsas tendensiyası bu dediklərimdir. Və təbii ki, ayrı-ayrı bütçülərin də konkret olaraq fərdi proqnozları var. Onu da deməsəm olmaz. Çünki kimlərsə gözləyir, kimlərsə maraqla izləyir ki, görək proqnoza konkret olaraq nə deyir. Elə isə keçək 25 iyunun proqnozlarına. Qoç bürcü, öz fikirlərinizi diktə edərkən qətiyyən qərəzli mövqe nümayiş etdirməyin. İndiki həssas məqamda inadkarlıq sizi nüfuzdan sala bilər. Ağır-ağır oxuyuram ki, tam o dərk eləyəsiz girişdə dediyim kimi. Saat 16-18 arası, yəni 4-6 arası aralığında maliyyə və sənədləşdirmə işlərinə vaxt ayırın. Xüsusən də bu bank sektorunda əgər işiniz varsa. Buğa bürcü,
Ətrafdakılarla münasibətlərdən, dolaşıqlıqlardan özünüzü qoruyun. Yeni istehsalat və yaradıcılıq layihələri üzərində işə başlamaqdan vaz keçin. Sevdiyiniz adamlara qarşı qısqanc olmayın. Heç olmasa bugün onu etməyin. Bax, bugün yəni münasibətlərdə filan da bir neytral bir mövqeyə çəkilməyiniz daha yaxşı olar. Əkizlər bürcü. Sükut etmək və ya mövcud olmayan məsələlər barədə xəyal qurmaq sizə zərərlidir. Bəzən olur, tam bilmədən adamın üstünə düşürlər, tam vəziyyəti, situasiyanı bilmədən filan kəs səhv edib, filan kəs doğru edib. Bir öyrən, bir maraqlan, doğru tərəfi öyrən, tam anla vəziyyəti, situasiyanı, ondan sonra qərar verib. Bax, bu şeylərdən sizin çəkinməyinizi göstərir. Ona görə sükut etmək bəzən insana xeyir verir. Artıq ayrılmaq və irəli şığmaq məqamıdır. Yəni, o pis adamlardan ayrılıb, irəli şığmaq məqamıdır. Ulduzlar bugün sizə maliyyə yenilikləri də vəd edir. Amma səfərə çıxmaq olmaz. Xərçəng bürcü. Adi bir təbəssüm, xoş bir söz ətrafda olanların sizə münasibətinə müsbət təsir edə bilər. Bax, girişdə yəqin ki, bəziləri kimi sizin də bəziləriniz elə ötürüsüz ancaq öz bürcünüzü tapırsınız. Amma girişdə sizinlə bunun mahiyyətini izah eləmişəm. Səbriniz varsa, xeyir görmək istəyirsinizsə, qulaq asın ona. Yəni, adi bir təbəssüm, xoş bir söz ətrafda olanların sizə münasibətinə yalnız müsbət təsir edə bilər. Elə isə sadə görünən bu savaba qol qoyun. İndi sizə nüfuzu yüksəltmək hava və su kimi lazımdır. Nüfuz yüksələndə, ümumiyyətlə insan nüfuzlu olanda daxil enerjisi də artır, ətrafdan da ona yüksək enerji verirlər. Görürsünüz, tanımış bir adam olan istər müğənni, istər tarixçi, istər yazıcı, ya lap belə televiziya aparıcı. İnsanlar istəyir ona yaxın olsun, onunla şəkil çəkdirsin, bəzən dərk etmədən, məşhurdur deyə. Amma niyə o məşhurun yanında şəkil çəkdirmək istəyir? Çünki onun enerjisi çoxdur, xalqın ona baxışı var. Çox insan tanıyır. İnsan onun yanında olanda sanki onun enerjisindən biraz dırnaq arası oğurluyur. Biraz özü məmnun olur. Sonradan o şəkilə də baxanda məmnunluq hissi yaradır. Məmnunluqdan sabahki proqnozda danışacağım yenə nə deməkdir. Şir bürcü. Həyatınızın ötən dönəmlərində baş verən hadisələrdən nəticə çıxarın. Yenə də girişdə dediyimdir. Baxmamışsa xahiş edən baxın, orada izahım vermişəm. Həyatınızın ötən dönəmlərində baş verən hadisələrdən nəticə çıxarın. Analitik təhlillər sizə mütləq kömək edəcək indiki çətin situasiyadan çıxmaq üçün. Başqalarını yaxud həyatın özünü ittiham etməkdənsə buraxdığınız səhvləri təkrarlanmamağa qərar verin, söz verin. Qız bürcü. Ümumən uğurlu olan bu təqvimlə baş-başasınız. Görəcəyiniz işlərdə bütün addımları tək başına atın. Amma münasibətləri qorumağı da yaddan çıxarmayın. Axşam saatlarında sürprizlərə də hazır olun. Uğurlu. Digər bürcdən, sizdən əvvəlki bürclərlə müqayisədə ən uğurlu gün sizinkidir. Belə çıxır. Tərəzi bürcü. Yeni işlərə başlamaq üçün çox münasib gündür. Ötən yarım ayda reallaşdıra bilmədiyiniz layihələrə yenidən baxmağa dəyər. Bəzən donur qalır, adam ümidini itirir, amma demək ki, yenidən o necə deyilə xoddamaq olar, yenidən hərəkətə gətirmək olar. Göy qübbəsi səfərə çıxmağınızın əleyhinə olsa da, məhəbbətdə uğurlar vəd edir. Əqrəb bürcü. Bugün öyrəndiklərinizə etibar etməyin. Çünki tezliklə aydın olacaq ki, bu məkirli təxribat yaxud saxtalıqdan başqa bir şey deyil. Kütləvi informasiya vasitələrində fakt və həqiqətdən uzaq şayələrə uymayın. Yəni, bugün təzə xəbər eşidirsiniz, yaxud da sizə bir məlumat verirlər, ona deyir, çox etibar etməyin. Yalan ola bilər. Yəni, bir gündə olan bir şey hələ tam əhatəli olmaya bilər. Yəni, bugün qısası desək, sizə yalan informasiya verə bilərlər. Yaxud da kimin haqqı, ən dəhşətli odur ki, kimin haqqındasa sizə olmayan bir şey deyə bilərlər. Xüsusən də rəhbər işçilərə aiddir ki, işçilər haqqında yanlış məlumat verib. Necə deyərlər, o söz var, deyir, torbasını tikmək, yəni zərərsizləşdirmək istəyənlər ola bilər. Rəhbər vəzifədə olanlar çox diqqətli olsun bu barədə. Oxatan bürcü. Bugün ilk növbədə çalışın ki, ətrafınızda sağlam düşüncəli adamlar olsun.
Əks təqdirdə yanlışlığa yol verib ovqatınızı pozacaqsınız. Etibarlılıq faizi aşağı olan şəxslərin məsləhətlərinə qulaq asın. Ümumiyyətlə, bu gün o cür adamların yanınızda olmamasına çalışın. Oğlaq bürcü. Astroloji göstəricilər işlərinizin qaydasına düşdüyünü göstərir. Nəhayət ki. Amma tempi biraz da artırmaq olar. Qərəzdən uzaq olmaqla qarşıda duran vəzifələrin öhdəsindən gələ biləcəksiniz. Yalnız o, yəni kodu odur ki, xilas metodu odur ki, qərəzli heç nə olmasın. O zaman yaşıl işıq olacaq hər zaman. Bugün duzlu qidalardan da uzaq olun. Su tökən bürcü. Təkəbbür və lovğalığın ən müxtəlif təzahürləri güclənə bilər. Bu səbəbdən mübahisə və yalanlardan qaçmalısınız. Gün ərzində pulla bağlı risk etməyin. Yeni təklifləri dəyərləndirmək üçün vaxt istəyin. Yəni, bugün o gün deyil. Sadəcə informasiyalara yığın, danışıqlarda iştirak edin, amma hələ qəti qərar verməyin, konkret addım atmayın. Balıqlar bürcü. Bürcünüzdəki planetar mənzərə yüksək təcavüzkarlıq və davadalaşa qoşulmaq ehtimalınızdan xəbər verir. Bu səbəbdən gün ərzində daha çox bir kənara çəkilin, tənhalığa quşanmaq da o. Quşanmaq biraz pis çıxır. Tənhalığa çəkilmək, özünüzlə qalmağınız daha yaxşı olar. Ulduzlar şəxsi büdcənizdə dönüşdən də xəbər verir. Özdə nəsə bu böyük dönüşdür. Yəni ki, böyük məbləğdən gedir söhbət. Yəni ona görə o aqressiya yaradan bütün hərəkətlərdən, bütün hadisələrdən uzaqlaşın ki, içinizdə olan o bir damcı enerji ona xərclənməsin. İç enerjimiz belə şeylərə belə dağılanda, belə şeylərə xərcləndə görürsüz öz işimizi görə bilmirik. Öz üzərimizə düşən adi işləri də görə bilmirik. Bu mən ona görə daha çox negatif tərəfləri deyirəm ki, onun qarşısını alasınız. Yaxşı onsuz da olacaq. Amma o dediyim çərçivələrə riayət edəsəz, o həmin məhdudiyyətdən, qırmızı xəttdən keçməsəz çox yaxşı olar. Günündə uğurunu qazanarsınız. Həmişə bol pulunuz olsun, sevinciniz olsun, ailədə, ətrafda hər kəs sizə sevgi, sevinç, xoşbəxtlik bəxş eləsin. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.